Nəm salfetlər gündəlik həyatımızda ən çox istifadə elədiyimiz təmizlik vasitələrdir. Demək olar ki, hər birimizin çantasında bu salfetlər mövcuddur. Və təmiz və gigiyenik olduğunu düşündüyümüz bu salfetlərin zərərlərini bilirsinizmi? Gözəl qoxuya sahib olan bu salfetləri alır, ondan evin iş masalarının tozunun alınmasında, yeməkdən sonra əllərin silinməsində istifadə edirlər. Mütəxəssislər isə bu məhsulların mütəmadi istifadəsi zamanı dəridə dermatitin yarandığını bildirirlər. Bu nəm salfetlərdən aşırı dərəcədə istifadə etməyə heç tövsiyə etmirəm. Özəlliklə kosmetikanın silinməsində nəm salfetkaların tərkibində olan təmizləyici vasitələr müəyyən qədər sabun kimi deyək, yuyucu vasitə var ki, bunun özü də dəriyə kontakt dermatiti kimi qıcıq yarada bilən bir fəsad verə bilər. Su varsa mütləq şəkildə dərimizi su ilə yuyub təmizləməyə mən tövsiyə edirəm. Nəm salfetlər ən çox da uşaqların təmizliyində istifadə edilir. Bu yol valideynlərə daha rahat və əlverişli gəlir. Amma nəzərə alsaq ki, uşaqların dərsi daha həssaslı, bu zaman kimyəvi maddələrin onlara vurduğu zərəri təxmin etmək çətin deyil. Sağrı nahiyəsini çox bezləri dəyişirkən analar daha çox istifadə edirlər. Sağrılar da dəri özü bir bitişik, bir büküş yaradır. Təbii ki, burada salfetin tərkibində olan maddə dəriyə hopub qalırkən və dəri nəfəs almadıqda, bezin daxilində nəfəs almadıqda daha çox qıcıq alır. Ona görə də allergik dermatit kimi kontakt dermatiti yaranmış olur. Buna görə də bacardığımız qədər az istifadə edək. Dermatoloq tövsiyə edir ki, əgər bu cür salfetlərdən istifadə bilmirsiniz, tərkibində ətir və spirt olmayan keyfiyyətli salfet alın. Restoranlarda verilən, üzərində istehsal və son istifadə tarixi yazılmayan yaş salfetdən ümumiyyətlə istifadə etməyin.